Bakıda və Sumqayıtda yanacaq doldurma məntəqələrində uzun növbələr yarandı. Səbəb isə 30 martdan etibarən benzinlə bağlı ola biləcək qıtlıq şayəsinin yayılmasıdır. Biz də buna görə Sumqayıt şəhərində yerləşən yanacaq doldurma məntəqələrindən birisinə baş çəkdik. Orada olan sürücülər WhatsApp vasitəsilə bu məlumatı aldıqlarını və hər ehtimala qarşı yanacaq almaq üçün gecə ilə məntəqələri öz tutduqlarını söylədilər. Yanacaq doldurma məntəqəsindən isə bizə bildirdilər ki, onlar bununla bağlı heç bir tapşırıq və ya qərar almayıblar. Qeyd edək ki, Azərbaycanda karantin vəziyyəti elan olunduqdan bəri WhatsApp vasitəsilə bir çox əsassız məlumatlar yayılıb. Daxili İşlər Nazirliyi isə bu əsassız məlumatları yayan şəxslərlə bağlı ciddi tədbirlər görəcəyini bildirib. Müzik